Bu akşam 4 radələrində qəsəbədə ümumi sahəsi 97 kvadrat metr olan eyni dam altında bir-birinə bitişik tikilən müxtəlif təyinatlı obyektlərdə yangın baş verib. Nəticədə sahəsi 20 kvadrat metr olan ərzaq mağazasının yanar konstruksiyaları və içərisindəki mallar, sahəsi 12 kvadrat metr olan geyim mağazasının yanar konstruksiyaları və içərisindəki mallar, sahəsi 30 kvadrat metr olan ərzaq mağazasının yanar konstruksiyaları və içərisindəki mallar, eləcə də sahəsi 35 kvadrat metr olan çayxananın yanar konstruksiyaları və içərisindəki əşyalar yanıb. Yanğın ram olunaraq digər əraziyə keçməsinin qarşısı alınıb. Yəni gecə zəng gəldi ki, belə-belə obyektlər yanır. Gəldim, gördüm heç nə qalmayıb. Heç bir şey də çıxarda bilməmişəm. Yəni az müddətdə işləyirdim. Yəni belə də bir hadisə baş verdi. Hazırda faktla bağlı araşdırma aparılır. Rəhman Həkimzadə, Ceyhun Əhmədov, Gizabdurrahmanlı, Dünya TV.